Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Manisa şəhərinin Turqutlu rayonunda maksimum 7 magnitudada təxminən 35 saniyə davam edəcək zəlzələni proqnozlaşdırıram. Oxu24.com xəbər qlobala istinadən xəbər verir ki, bunu Türkiyənin Manisa şəhərinin Turqutlu rayonundakı binaların zəlzələyə davamlığını araşdıraraq hesabat hazırlayan Profesör Doktor Övgün Ahmet Ercan deyib. O, zəlzələ zamanı çox dağıntının ola biləcəyini proqnozlaşdırır. Turqutlu'ya baş çəkmək imkanım oldu. Bəyəndiyim və bəyənmədiyim tikililər var. Alim qeyd edib. Manisanın Turqutlu rayonundakı binaların zəlzələyə davamlığını araşdıraraq hesabat hazırlayan Profesör Doktor Övgün Ahmet Ercan zəlzələnin baş vermə müddətinin uzanmasının dağıntıları da artırdığını bildirib. O qeyd edib ki, təməlinin dərinliyi 80 cm-dən 1 metrə qədər olan binalar intihar evləridir və bunlar qısa zamanda müəyyən edilməlidir.